Fransa'da hökumətin aqrar siyasətindən narazı olan fermerlərin etiraz aksiyaları davam edir. Tulazandan Poya gedən yolu 4 günlük bağlı saxlayan etirazçılar ölkənin digər bölgələrindən də nəqliyyatın hərəkətinə mani olublar. Təxminən 100-ə dəyi fermer Paris yaxınlığında 30 traktorla yolu kəsib. Aksiya iştirakçıları yolun sadəcə təhlükəsizlik zolağını açıq saxlayır. Bununla belə fermerlərin yol bağlama aksiyasında ölümlə nəticələnən qəza baş verib. Avtomobilin vurması nəticəsində bir fermer həyatını itirib, 14 yaşlı qızı və həyat yoldaşı ağır xəsarət alıb. Le Parisien nəşri yazıb ki, cinayəti törədən Ermənistan vətəndaşları olub. Onlar 2022-ci ildən qaçqın statusu almaq istəyiblər, lakin ötən ilin payızında ermənilər imtina cavabı alıb və onlara ölkəni tərk etmək əmri verilib. Buna baxmayaraq onlar ölkədə qaçaq kimi yaşayıblar.